nümayəndəsi İsmir xanım Süleyşə söz verir. Buyurun. Təşəkkür edirəm. Bugün biz bir şəhidimizə təmsalında günlərlə, yüzlərlə şəhidimizi ziyarət edirik. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. Bu məktəbin rəhbərliyinə bu şərait yaratdığı üçün və ən əsası faktorlar olaraq Azərbaycandan izləyəcək görür duyurdu. Biz bu olurdan da nəmunəli şagirdlər yetişdirilir, vətənpərvər ruhda şagirdlər yetişdirilir. Əsl şəhidlərimizi adına layiqli şagirdlər yetişdirilir. Bu şagirdlərin bu günkü tərzdə hazırlanması da əziyyətə olsun müəllimlərə, valideynlərə hər birinə təşəkkürümü bildirirəm. Qəhrəman şəhidimiz Elbrus Səhnərov bir neçə kitabında yer alır, bir neçə tədbirlərdə iştirak etmişəm. Həmin kitablardan biri də qəlbimizdə yaşayanlar kitabıdır. Mən şəhidimizin həyat yoldaşı ilə mədəvət edirəm və balaca oğlanı ilə mədəvət edirəm. Çünki az öyrə deyil ki, kitabı mənə bilərsiniz. Şəhidimizə hədirətini şəhər səsləndirmək istəyirəm. Gəl buralım. Vətən için ömrünü xidmətə həsr edəm. Tezə gündə yolundan əlindən dövmədim. Bir gün təlim zamanı tatlıdır, yetal yoxdur. Sən də qurbanı oldun, bu ateşin doğdur. Köftələrin atlasız, qanlı evi, ocağı, gözləri ata bilən, gəzir hər bir qocağı. Səndən sonra bir daha sənli günlər gələr mi? Yolbaşın nələr çəkir? Bu söz gələr gələr mi? Tökülən gözyaşları təryat edir. Nə demək? İlahi. İlahi daha bəhsdir. Bu qədər ölüm yerlər. İlahi daha bəhsdir. Torbaqlarımız şəhid verməsin. Köftələrimiz azad, müstəqil ölkəmizdə bölüşsün inşallah. Şəhidlərimizin rolu şad olsun. Allah sizlərə təsəllim etsin. Şükür edirik. Sağ olun. Aç oğlanım.